Azərbaycan Respublikasının yeni mədəniyyət naziri Adil Kərimli əslində kimdir? Onun haqqında bilmədiyiniz şok faktları sizə təqdim edirik. Adil Qabiloğlu Kərimli 22 oktyabr 1979-cu ildə Bakı şəhərində anadan olub. 43 yaşı var. Ox atan bürcündəndir. 1986-cı ildə Bakı şəhərində 42 nömrəli məktəbdə təhsil alıb. 1995-ci ildə isə Bakı Dövlət Universitetinin Hüquq fakültəsinə qəbul olub. 1999-cu ildə Hüquq fakültəsini bakalavr diplomu ilə, 2001-ci ildə isə magistr pilləsini fərqlənmə diplomu ilə bitirib. 2002-ci ildə Bakı Dövlət Universitetinin Cinayət hüququ və kriminologiya kafedrasına dissertant qəbul edilmiş və 2007-ci ildə həmin ixtisaslaşma üzrə namizətlik dissertasiyasını müdafiə edərək Azərbaycan Respublikasının prezidenti yanında Ali attestasiya komissiyasının 5 may 2009-cu il tarixli qərarı ilə hüquq elmləri namizədi, hüquq elmləri üzrə fəlsəfə doktoru elmi dərəcəsini almışdır. İngilis və rus dillərini bilir, ailəlidir, 3 övladı var. Hərbi hüquqşünas ixtisaslaşması üzrə ehtiyatlı olan zabitdir. Adil Kərimli əmək fəaliyyətinə 1999-cu ildə Hüquq Ədəbiyyatı nəşriyyatında hüquq məsləhətçisi kimi başlamışdır. 2001-2003-cü ildə Bakı Hüquq Mərkəzində baş hüquq məsləhətçisi olmuşdur. 2001-ci ildə Bakı Dövlət Universitetində müəllim, 2011-ci ildən isə baş müəllim işləmişdir. 2007-2011-ci illərdə Eurovision mahnı müsabiqəsində Azərbaycan nümayəndə heyətinin rəhbəri, Azərbaycan Respublikası prezidentinin 2012-ci il tarixli sərəncam ilə Heydər Əliyev Mərkəzinin direktorunun birinci müavini vəzifəsinə təyin edilmişdir. Azərbaycan Respublikasının prezidentinin 22 dekabr 2022-ci il tarixli müvafiq sərəncamları ilə Heydər Əliyev Mərkəzinin direktorunun birinci müavini vəzifəsindən azad edilərək Azərbaycan Respublikası Mədəniyyət Nazirinin birinci müavini təyin edilmiş, eyni zamanda ona Mədəniyyət Nazirinin vəzifələrini müvəqqəti icra etmək səlahiyyəti verilmişdir. Azərbaycan Respublikasının prezidentinin 14 aprel 2023-cü il tarixli müvafiq sərəncamı ilə isə mədəniyyət naziri təyin edilmişdir. Bir çox seçilmiş əsərlərin və elmi məqalələrin müəllifidir.